Biləcərin tam mərkəzində, Ağsaraya yaxın 299 və 284 nömrəli məktəblərdən isə cəmi 100 metr məsafədə 2,2 sotun üzərində inşa olunmuş 2 mərtəbəli 5 otaqlı həyət evimiz çıxdı satışa. Xoş görsünlər dəyərli izləyicilər. Evimiz şəxsi tikilidir, şəxsi özü üçün tikilmiş bir evdir. Həyət yan sahəsini ilk öncədən təqdim edim sizlərə. Evimizin həyətinə aid olan sanitar qovşağı var. Özünün ayrıca həyətə aid olan təmirli vəziyyətdədir. Burada banka balan yığmaq üçün əlavə belə bir qarderobu və üstünü də ev sahibi özü belə əlavə tikili kimi inşa elətdirib. Evin sağ tərəfinə keçmək mümkündür. İstilik sistemi kombidir. 3 daş kürsüdən başlayır. İndi isə keçək evimizin sizlər üçün təqdim edeyim. Deməli, geniş koridor sistemidir. Sanitar qovşaqları ayrı-ayrılıqdadır. Təmirli vəziyyətdə. Evimizin birinci mərtəbəsində bir yataq otağı mövcuddur. Birinci mərtəbəmizdə belə bir geniş qonaq otağı. Əla təmirli evdir, şəxsi evdir. Buradan isə mətbəxi mövcuddur. İndi isə qalxaq evimizin ikinci mərtəbəsinə. Pilləkən təmiz fıstıqdan yığılıb. Olduqca keyfiyyətli evdir. Kim alsa Allah xeyrin versin. Tam mərkəzə yerləşir. Məktəb, bağça, ticarət mərkəzləri, bütün infrastruktura yaxın olan bir ərazidə yerləşir evimiz. İkinci mərtəbəmizdə belə bir geniş xol hissəsi mövcuddur. Xoldan balkonuna da xüsusi çıxış var. Belə bir balkon da mövcuddur. Qaranlıq görsənmir. İkinci mərtəbəmizdə 3 yataq otağı mövcuddur. Birinci yataq otağı. Heç bir pəncərəsinin qarşısında heç bir maneə yoxdur. Otaqların da ölçüləri genişdir. Növbəti ikinci yataq otağımız. Əla vəziyyətdə. Tam mərkəz, məktəb, uşaq bağçası, ticarət mərkəzləri, marketlər, mağazinlər hamısı evin yaxınlığında mövcuddur. Burada isə evimizin üçüncü yataq otağı. Dəyərli izləyicilər, bu evin start qiyməti 193 min manatdır. Real alıcıda ev sahibi tərəfindən endirim də olunacaqdır. Ev əla vəziyyətdədir, gir-yaşa vəziyyətdədir. Bütün kommunal xəttlər mövcuddur. Tam mərkəzə yerləşir. Ağsaray 299 və 284 məktəblərinin isə düz yaxınlığında yerləşir. Real alıcı bu üçün zəng vursanız evi istənilən vaxtı təqdim edə bilərik.